Paşinyandan iddialı açıqlama. Günü sabah Azərbaycanla avtomobil yollarını açmağa hazırıq. Bugün Azərbaycanda sükut günüdür. Növbədən kənar parlament seçkiləri ilə bağlı təşviqat kampaniyası başa çatdı. Bağçalara yazılma prosesi müvəqqəti dayandırılır. Paratayqvandoçumuz İmaməddin Xəlilov qızıl medal qazandı. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ITV Xəbərin saat 18-i olan buraxılışını təqdim edirik. Studiyada Ayşən Hüseynovadır. Bugün Azərbaycanda sükut günüdür. Sentyabrın 1-nə təyin edilən növbədən kənar parlament seçkilərində namizədlərin seçki qabağı təşviqat kampaniyası aparması üçün ayrılan vaxt başa çatıb. Qanunvericiliyin tələbinə əsasən seçki qabağı təşviqat səsvermə gününə 23 gün qalmış başlayır və səsvermənin başlamasına 24 saat qalmış dayandırılır. Xatırladaq ki, növbədən kənar parlament seçkiləri ilə əlaqədar seçki qabağı təşviqatın aparılmasına 2024-cü il avqustun 9-undan başlanılıb və proses bugün saat 8:00-da dayandırılıb. Sabah seçki məntəqələri səhər saat 8-də açılacaq və səsvermə 19:00-a qədər davam edəcək. Parlament seçkilərində 125 deputat mandatı uğrunda 990 namizəd mübarizə aparacaq. Növbədən kənar parlament seçkiləri ilə bağlı hazırlıq prosesində bütün tədbirlər qanuna uyğun, plana müvafiq həyata keçirilib. Bunu Mərkəz Seçki Komissiyasının bugün keçirilən mətbuat konfransında komissiya sədri Məzahir Pənahov deyib. O qeyd edib ki, parlament seçkiləri üzrə 6.421.960 nəfər seçici, 112.749 yerli müşahidəçi qeyd alınıb. Bunlardan təxminən 65 minə yaxını 25 siyasi partiyanın müşahidəçiləridir. Bilirsiniz ki, seçkilərdə Azərbaycanda mövcud olan 26 partiyanın 25-i demək iştirak edir. Onların siyahaları olubdur dairələrdə bu partiya adından namizəd kimi. 990 namizəddən 305-i demək birbaşa həmin o siyasi partiyaların siyahalarında olan namizədlərdir. Səs vermə hüququ olan Azərbaycan vətəndaşları üçün bütün şəraiti yaratmışıq. O vətəndaşın hansı millətdən olmağı, hansı ildə danışmağı, o əhəmiyyət kəsb eləmir. Kifayətdir, sən şəxsiyyət vəsiqəni təqdim edirsən, orada görünür ki, bəli, sən Azərbaycan səs vermək hüququn var. Ona görə milliyyət söhbətini aparmaq hesab edirəm ki, hüququn deyil, o başqa millətlərdə var. Ayrı seçkili eləməyə bir ehtiyac yoxdur. Kimin üçünsə biz mümkün şərait yaradırıq, kimin üçünsə yaratmırıq. Belə şey yoxdur. Biz hamı üçün şərait. Seçki günü səs vermə prosesi necə həyata keçirilir? Səs vermək istəyən şəxs hansı prosedurlardan keçməlidir? Sıradakı sujetdə Elmira Seyfətin qızı bu və digər sualları cavablandıracaq. Azərbaycan Respublikası Konstitusiyasına əsasən məhkəmənin qərarı ilə fəaliyyət qabiliyyətsizliyi təsdiq olunmuş şəxslərdən başqa 18 yaşına çatmış hər bir Azərbaycan Respublikası vətəndaşının heç bir ayrı seçkiliyə məruz qalmadan bərabər hüquqlarla seçmək, habelə referendumda iştirak etmək hüququ var. Səs vermədə iştirak etmək üçün seçici əvvəlcə yaşadığı və ya qeydiyyatda olduğu ərazi üzrə seçki məntəqəsinə yaxınlaşmalıdır. Bunun üçün seçicinin üzərində onun şəxsiyyətini təsdiq edən sənəd olmalıdır. Zəhmət olmasa sorularımızı təqdim edin. Məntəqəyə daxil olarkən əvvəlcə məntəqə katibi tərəfindən sol əlinizin baş barmağı xüsusi ultrabənövşəyi lampa vasitəsilə yoxlanılır. Əgər mürəkkəb aşkarlanmazsa, deməli, səs vermə hüququnuz var. Daha sonra isə şəxsiyyət vəsiqənizi təqdim edirsiniz. Ardınca seçicilər arasında adınızın olub-olmadığını yoxluyursunuz. Daha sonra şəxsiyyət vəsiqəsini komissiya üzvünə təqdim edirsiniz. O, sizin adınızı siyahıda taparaq məlumatları qeyd edəcək. Adınızın qarşısından imza çəkdikdən sonra sol əlinizin baş barmağı gözə görünməz mürəkkəb vasitəsilə işarələnəcək.
Seçki bülletenini götürüb səs vermə kabinəsinə daxil olursunuz. Bülleteni götürdükdən sonra kabinəyə yaxınlaşaraq siyahıdakı namizədlərdən yalnız birinin qarşısına işarə qoya bilərsiniz. Heç birinin qarşısında işarə eləməmək və yaxud da kağızda əlavə qeydlərin aparılması etibarsız səs sayılacaq. Gözdən əlilliyi olan seçicilər onlar üçün hazırlanmış və seçki bülletenindəki məlumatların Brail əlifbası ilə əks olunduğu trafaretdən istifadə etməklə səs verirlər. Səs vermə kabinəsində seçici tək olmalıdır. Proses gizli aparılır. İstədiyiniz namizədə səs verəndən sonra səs vermənin gizli saxlanılması üçün seçki bülletenini iki qatlayıb, seçki qutusuna atırsınız və məntəqəni tərk edirsiniz. Elmira Seyfəddin qızı Qadir Əliyev, İTV Xəbər. Davam edirik. Ermənistanın baş naziri Nikol Paşinyan iki ölkənin sərhədində Prezident İlham Əliyevlə görüşüb danışıqlar aparmaq istədiyini bəyan edib. Mətbuat konfransında açıqlama verən baş nazir Rusiya Prezidenti Vladimir Putinlə telefon danışığı zamanı bu barədə danışdığını açıqlayıb. Paşinyanın sözlərinə görə Azərbaycanla birbaşa danışıqlar müsbət nəticələr verir. Bundan başqa o, Ermənistanın Azərbaycan və Naxçıvan arasında yolu açmağa hazır olduğunu da vurğulayıb. Yollar, kommunikasiyalar açmağa, hava və dəmir yolu əlaqəsini təmin etməyə, şimal-cənub və şərq-qərb reyslərində yollar çəkməyə hazırıq. Lakin bu yol Ermənistan suverenliyindən kənarda qala bilməz. ATƏT-in Minsk qrupunun ləğvinə gəlincə, biz hesab edirik ki, dinç kontekstdə belə qərar qəbul oluna bilər və əgər sülh bitmiş nəticəyə çevrilərsə, o zaman bu formatın mövcudluğu suallar yarada bilər. Sabahdan məktəbə qədər təhsil müəssisələrinə növbəyə yazılma prosesi müvəqqəti olaraq dayandırılır. Bu barədə Məktəbə qədər və Ümumtəhsil üzrə Dövlət Agentliyi məlumat yayıb. Bildirilib ki, səbəb 1-15 sentyabr tarixlərində qrupların komplektləşdirilməsi ilə bağlıdır. Komplektləşdirilmə prosesi bitdikdən sonra uşaqların məktəbə qədər təhsil müəssisələrində boş yerlərə qəbulu 16 may 2025-ci ilə qədər davam edəcək. Qeyd edək ki, məktəbə qədər təhsil müəssisələrinə qəbul prosesi bg.edu.az elektron sistemi üzərindən həyata keçirilir. Yarışa maraq yüksək səviyyədədir. Bunu Gənclər və İdman Naziri Fərid Qayıbov Mingəçevir şəhərində keçirilən Kürü Keçək açıq suda üzmə yarışı barədə jurnalistlərə açıqlamasında deyib, onun sözlərinə görə yarışa maraq ildən ilə daha da artır. Nazir həmçinin bildirib ki, xarici ölkələrdən bu yarışa iştirakçı cəlb etmək üçün planlar var. Qeyd edək ki, Kür çayının iki sahili arasında 300 metr məsafədə gerçəkləşən turnirə ölkəmizin bütün rayon və sərhədlərindən üzməyi bacaran 13 yaşdan yuxarı 500-dək nəfər qatılıb. Bu tədbiri hər il keçirdə bilirik. Artıq üçüncü dəfə bu Mingəçevirdə keçiririk. Kürü üzürük. İlk isə Bakıda idi, Xəzər dənizində idi. Yəni toplam götürsə artıq dördüncü belə bir tədbirimizdir və sevindirici hal təbii ki, odur ki, üzgüçülərin, iştirakçıların sayı ildən ilə tədbirdən tədbirə artır və bu dəfə ötən ilki ilə nisbətən iki dəfə üzənlərin sayı artmışdır. Sözün açığı bizim bu şirkət hansılar ki, o hesablama şirkəti də o çipləri hətta çatdırmırdı və düşünürük ki, gələn ildə onların sayını da artıraq və inşallah ki, iştirakçıların sayı da artacaqdır. Yarış çox yüksək vəziyyətdə keçdi və çox xoşuma gəldi ki, açıq suda bizə birə-bir yarış təqdim etdilər. Rezultatım yaxşı idi. Vaxt da pis deyil. Birinci dəfə açıq suda üzürəm. Mən ilk dəfə burada iştirak eləmişəm. Acə çox xoşluğu gəlib, təşkilatçı qəşəng eləyirlər. Özün Bakı Əliniyyət Məktəbi işləyirəm. İdman mərkəzi Üzgürçük müəllimdir orada. Bizim tələbələr 50% gedirlər dənizə, platforma işləməyə. Ona görə ən məşhur idman bizdə Üzgürçükdür. İnşallah gələn ilində mənim tələbələr də burada iştirak edəcək.
K44 kateqoriyasında 70 kilogram çəki dərəcəsində yer alan idmançı finalda Türkiyəli Fatih Çəli ilə qarşılaşıb. Rəqibinə 15-2 hesabı ilə qalib gələn idmançımız fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Azərbaycan paratekvandoçusu İmamettin Xəlilov Paris 2024 yay Paralimpiya oyunlarında qalib gələrək Azərbaycanın bayrağını yüksəldib. Onun yarışı gecə saatlarında baş tutub. Yarışı izləyən ailə üzvləri həyəcanlı anlar yaşayıb. Əməkdaşlarımız ailənin sevincini bölüşmək üçün onlarla görüşüb. Daha ətraflı süjetdə. Əzmin, qətiyyətin çalışqanlığı nəticəsidir bu. Xəlilovlar ailəsi bu günü çoxdandır ki, gözləyirdilər. Əslində İmamettin idmanla məşğul olmağa başlayanlar saysız-hesabsız qələbələrə imza atıb, uğur əldə edib qızıl medallarla təltif olunub. Amma oğullarının Paris 2024 yay Paralimpiya oyunundakı zəfəri ailəsini lap qürrələndirib. Neçə illərdir bu anı gözləyirdik. Mənim üçün ən qürur verici də, düzdür, oğlumun da belə birinci yeri çıxmağı mənim üçün çox qürur vericidir. Amma onunla da əsası Azərbaycanın birinci xanımı Mehriban Əliyeva səhifəsində paylaşıbdır. Allah uzun ömürlər versin prezidentimizə də, onun xanımına da diqqət və qayğılarını gənclərimizin üstündən əsir eləmədiyinə görə onlara dərin təşəkkürümü bildirirəm. İmamettinin idmanın bu növünü, yəni taekvandonu seçməsi isə əbəs yerə deyil. Ailədə 3 qardaş olan çempionumuzun böyük qardaşı da vaxtı ilə taekvando ilə məşğul olub. İmamettinin həvəsi də elə o vaxtdan yaranıb. Bu sahədə addımlamaq asan olmasa da, o yoldan geri çəkilməyib. Mən qardaşım 12 ildir bu idmanla məşğuldur və özünə çox inamlı məşğul edir. Yəni idmanla üstündə olubdur, özünə çox inamlı olubdur, həmişə də arxasında olmuşuq. Udusa da, uçsa da həmişə daimi arxasında olmuşuq. Bundan qabaqçı döyüşdə 2 qat Avropa çempionu oldu. O Avropa çempionu olmamışdan bir hissə qabaqda Azərbaycanın ilk imza atan dünya çempionu oldu. Paralimpiya dünya çempionu oldu. 26 yaşlı İmamettin 2024-cü il yay Paralimpiya açılış paradında Azərbaycanın bayraqdarı olub. 70 kiloya qədər çəki dərəcəsində yer alan idmançımız finalda qızıl medal qazanaraq Azərbaycan tarixində para taekvando üzrə ilk Paralimpiya çempionu adına sahiblənib. Çox qürur duyucudur, çox fəxr elədi. Sağ olsun onun trineri Fərid müəllimə. Allah uzun ömür can sağlığı versin, onun da əməyi böyükdür İmamettin üstündə. Mən çox fəxr edirəm ki, yəni Azərbaycanın bayrağını bir uzaq bir ölkədə, Fransa kimi ölkədə dalğalandırdı mənim oğlum. Mən çox böyük qürur duyuram. Bu, Azərbaycanın Paris 2024-də qazandığı ikinci medaldır. Para Olimpiyadanın ilk günündə para taekvandoçumuz Sabir Zeynalov bürünc medal qazanıb. Paris 2024 yay Paralimpiya oyunlarında Azərbaycan 7 növ üzrə 18 idmançı ilə təmsil olunur. Tahirə Tahir qızı, Maya Sabir qızı, Ramin Mehdi, İTV Xəbər Gəncə. Bu saatlıq bu qədər. Saat 20:00-da yenidən qarşınızda olacaq. Diqqətiniz üçün təşəkkür edirik.